Bəli, əziz izləyicilərimiz, Media Max izləyiciləri, əziz futbol azarkeşləri, Dəmir Yumruq Kubokunda indi birazdan 4-də 1 final mərhələsi başlayacaq. Ona görə də gözləyin və canlı yayımdayıq. Bugün 4 bir-birindən maraqlı oyun olacaq. Birazdan sizinlə. Bəli, 4-də 1 final mərhələsi, 4-də 1 finalın oyunları Dəmir Yumruq Kubokunda başlayır. Hər birimiz çox həyəcanla gözləyirdik bu mərhələni və bu komandaların qarşılaşmasını. Tankçılar Master 114 komandası ilə qarşı-qarşıya. Hansı komanda qalib gələcək? Çox maraqlıdır. İrəliləyən dəqiqələrdə biz bunu biləcəyik. Bu arada mən təşəkkürümü bildirmək istəyirdim bütün izləyicilərə, eləcə də azarkeşlərə. Şərhimlə bağlı çox gözəl reaksiyalar alıram. Minnətdaram xoş sözlərinizə görə. Çalışırıq ki, etimadı doğrulda. İsmail Rəhimov oyunun hakimidir. Və indi seçim edilir. Meydança və yaxud da ki, seçim elə olduğu kimi qalır. Ekranın sol küncündə
biz Master, daha doğrusu tankçılar komandasını görəcəyik. Sağda isə sarı rəngli formada çıxış edən komanda Master 114'dür. Hər iki komandaya uğurlar arzuluyoruq. Hakimin işarəsini gözləyirik birlikdə. Maraqlı statistik məlumatlar da var, onları da nəzərinizə çatdıracağıq. Amma daha çox oyunda baş verən hadisələr haqqında sizi anında məlumatlı edəcəyik. Qeyd edək ki, bu möhtəşəm çempionatın, bəli, başlayırıq, 4-1 final oyununa. İlk oyundur bugün. Kim qalib gələcək? Çox maraqlıdır. Tankçılar yoxsa Master 114? Top tankçılardadır. Bu arada heyətlər haqqında sizə məlumat vereyim. Tankçılardan başlayaq, elə top onlardadır. Bəhruz Quliyev, Ağarza, Bağırov, Yəhiyyə Nağiyev, Cavad Bağırov, Tural Əkbərov, Zeynal Axundov, Mirqasım Cabbarlı, Mirsalam Hüseynzadə, Vadim Kərəmzadə. Qeyd edək ki, bugün Ağarızı oynamayacaq, onu da xüsusilə qeyd edək və məşqçi Allahverən Fərzullayevdir. İndi isə baxırıq, top Mirqasımda, qapçı ilə oynayır Yəhiyyənin. Top uzaqlaşdırılması, gördüyü, şahidi olduq və yan xəttən indi Master 114 təhlükəli gələ bilər. Master 114-də isə bugün mən görürəm Mahsun Qəmbərli oynaya bilər. Elə indi hal-hazırda da meydandadır Mahsun. Darıxmışdıq onun oyununu izləmək üçün. Bilirsiniz ki, Xan Lənkəran Peşəkar Futbol Klubunun kapitanıdır Mahsun Qəmbərli və Master 114 komandasının üzvüdür. Elbrus Məmmədzadə, Sübhan Məmmədli, Araz Əsədullahzadə. Elşən Rızazadə, Fikrət Ulduzlu, Qapıda Royal Əlizadə, İlyas Səfərzadə, Şahin Hüseynli və komandanın məşqçisi Pərvin Şərifovdur. Bu arada Aqil zədələnib deyə bu oyunda iştirak edə bilmir. Heyətlər haqqında məlumat verdim sizə. Tərlan Qasımzadəni də qeyd edək ki, bugün oynamayacaq Master 114-ün heyətində. İndi isə gəlin oyuna baxaq. Master 114-də Fikrət idi. Zərbəni indirən Fikrət Ulduzlu uzun ötürmə Vadimdən öncə Royal topu götürə bilir. İndi isə Elbrus topladı. Elbrusun ötürməsi Fikrətə gəldi çatdı və təhlükəli vəziyyət idi ki, topu uzaqlaşdırdılar. Əziz izləyicilərimiz, siz indidən öz təxminlərinizi yaza bilərsiniz. Sizcə hesab neçə-neçə olacaq, neçə-neçə bitəcək? Bizim üçün də maraqlıdır. Görək, kimin təxmin etdiyi hesab daha doğru çıxacaq. Real, Elbrus, Mahsunla oynaya bilər. Bu tərəfdə İlyas da top gözləyir. Real, Fikrət, Real. Baxaq birlikdə. Hələ ki, müdafiədədirlər. Ötürmək isə qeyri dəqiqə alınır. Top Yəhiyyəyə gəldi, çatdı. Tankçılar yeni hücum qurmağa çalışırlar. Mirqasım. Burada qarışıqlıq, top yenidən Yəhiyyədə. Kiminlə oynadı? Top bir qapçıdan digərinə gəldi, çatdı. Yaxşı, Elşən. Elşən topladı. Hələ ki, kəşfiyyat xarakterli oyunun şahidi. Müəyyən qədər komandalar hücuma çıxmağa bir qədər ürək eləmirlər. Amma hesabın açılması hər şey dəyişə bilər. Fikrət topu saxlasa da meydanda saxlaya bilmir. Ötürmə Fikrətdən. Gəldi geriyə. Eyşən. Elbrus da oynadı. İlyas, İlyas. Üç futbolçu vardı qarşısında. Geriyə ötürmə. Elşən ötürməsinin qarşısını isə Cavad kəsir. Bəli, Elşən adını çəkdim bayaq. Elşən Rızazadə bu turnirin bombardirləri siyahısındadır. Samir Quluzadə ilə birlikdə 9 qol vurub. Samir isə prestij eşitə çıxış edir. Ötürmə. Yox, İlyasa imkan vermirlər. Mahsun indi topladı. Mahsun Qəmbərli. Ötürməsi Elşən. Mahsun keçə bilmir Zeynalı. Hər iki komandanın heyətində çox yaxşı futbol oynayan
möhtəşəm performanslar göstərən futbolçular var. Ona görə də bu oyun həqiqətən də çox maraqlıdır. Baxırıq birlikdə. Ötürmə yaxşı gəldi Vadimə, Zeynal. Zeynal topladı. Turalla oynaya bilər. Yox. Geri ötürmə Yahya. Yahya nə edəcək? Oo, qapısına çıxır çoğanlı hərəkət. Və qapı boşdur. Elbursun zərbəsi. Yahya burada elə bir hərəkət etdi ki, qapını yerindən çıxartdı, amma top az qala qapıdan keçəcəkdi. Amma qapının yuxarısından keçdi. İndi isə baxırıq birlikdə Zeynal nə edəcək? Vadim nə oynayır? Cavad qarşıdadır. Mirqasım yanındaydı. Cavadla oynadı. Cavad və ilk deyərdim ki, ən təhlükəli zərbəni izlədi. Real yerindədir. İlyas topu götürdü. Baxaq birlikdə Eyşən. Yaxşı oynadı İlyas. İlyas keçə bilmir. Mirqasımdan keçmək olmur. Və Vadim indi topladı. Orada Mirqasım Eyşənə qarşı sərt oynamışdı. Hakimin fikri belədir İsmail Rəhimov. Baxırıq birlikdə. Eyşən yəqin ki, cərimə zərbəsini yerinə yetirəcək. Qarşıda yalnız İlyas var. Ola bilər ki, geri oynasın, ya da birbaşa qapıya zərbə ola bilər. Bu arada çempionatın təşkilatçısı Famili Məmmədovadır. Öz təşəkkürümüzü bildirdi. İndi zərbəni indirdi, amma qeyri dəyə qalınır. Famili Məmmədov da indi ekranda görürsünüz. Həqiqətən də bu çempionatın ərsəyə gəlməsində ən böyük pay sahiblərindən biridir. Eləcə də Pərviz Hüseynova da təşəkkürümüzü bildirdi. Uzaqdan zərbə elə Turala dəydi, komanda yoldaşına dəydi Zeynalın zərbəsi. Mahsun indi sürət yığıb, burada Mirqasım keçilməzdi. Və kobud oynamışdı mı Mirqasım? Elbrusa qarşı, yox, hakimin fikrincə hər şey qaydalar çərçivəsindədir, oyuna davam etmək lazımdır. Master komandası indi hücumdadır, Master 114. Baxırıq, Mahsun Qəmbərli, İlyasla oynayacaq. İlyas oynadı, Fikrət. Fikrətin uzun ötürməsi Zeynal, əla yerdə idi. Vadim Kərimzadə, top boğaz, yaxşı davranan futbolçulardan biridir. Zərbəsini isə Real gördü əvvəlcədən. Fikrət baxır, kimi ötürsün topu. Real ötürməsi, burada Eyşəndən topu alır Tural. Düzgün yerinə yetirmədi autu, ona görə də top keçir tankçılara. Tankçıların hücumu, geri ötürmə Yahya. Elbrus ötürməsi Fikrətə. Yahya yaxşı oynadı. Yahya da topu uzun ötürmə. Elbrus təhlükəni soğuşdurdu, amma tankçılar hücumuna davam edəcək. Cavad ötürmə. Mirqasım yaxşı oynadı Zeynalla. Tural top gəldi Vadimə. Bir daha Cavad üçün ötürmə. Hələ də top tankçılardadır Vadim. Mirqasım üçün topu saxladı, amma bu zərbə qol olmur. Vadim özü də fərqlənə bilərdi, amma Mirqasımın mövqeyi daha yaxşı idi zərbə üçün. Amma onun bu zərbəsi qapıdan keçmir. Yəqin ki, belə təhlükəli zərbələr çox görəcəyik, amma hesab dəyişməz olaraq qalır. Birinci hissə 0-0. Tankçılar Master 114-ə qarşı. İlyasa qarşı təhlükəli oyun. Mahsun Qəmbərli
Ötürməsi İlyas bu futbolçuların arasından çıxa bilmədi. Cavadın ötürməsi. Bir qədər yaxşı alınması da Vadimdədir top. Zeynaldan uzun ötürmə Fikrət başı ilə qarşılayır. Cavad. Cavad nə edəcək? Vadimə ötürə bildi topu. Ooo, səhv ötürmə və əks ucum. Master 104. Qol vura biləcəkmi? Masuna top gəlmir. Elbrus yaxşı fikirləşmişdi, amma müdafiəçilər buna imkan vermədi. Kompakt şəkildə oynayırlar indi hal-hazırda tankçılar. Hər iki komanda yaxşı bağlana bilir müdafiədə. Eyşəndən top çıxır. Eyşən 9 qolun artıq müəllifidir Dəmir Yumruq Kubokunda. Və bugün lider ola bilər bombardirlər siyasında. Rəqibsiz şəkildə əgər qol vura bilsə. Ümumiyyətlə, bugünkü oyunda çoxlu, ümumiyyətlə, bütün oyunlarda 4 oyun olacaq ki, bilirsiniz, indi birini izləyirik. Məhsuldar, yəqin ki, qarşılaşmalar olacaq. Bombardirlər siyasi dəyişə bilər. Ötürmə. Elbrus topladı. Kimi ötürəcək? Zeynal ayla oynadı. Cavad. Cavad Vadimlə oynayacaq. Vadimin keçidi əlaydı, amma Elşən buna imkan vermir. Elşən adı çəkiləndə bombardirlər siyasi yadıma düşür yenə. Bir daha qeyd etmək istəyərdim ki, Elşən və Samir Quluzadə, Elşən Rızazadə 9 qol, Samir Quluzadə də 9 qol vurub. Digər 8 qol vuran bombardirlər siyasında olan futbolçular isə Zaur Nuruzadədir. Bioloji təbabət komandasından, Azad Əşimlidir Marsudan və Cəfər Bağırovdur Yaşat komandasından. Vadimin cərmə zərbəsinə baxaq. Canlı səhətdə dəyir. İlyasdadır top. Dərhal sürət yığır. Mirqasım imkan vermir. Elşən. Elşən ötürməsi yaxşı. Əla keçmişdi, amma topu meydanda saxlaya bilmədi. Mahsun Qəmbərli. Və indi baxaq, yan xəttən top kimə gəldi? Mirqasıma, Mirqasım Cabbarlı. Əzimkar futbolçulardan biridir. Zeynal ötürməsi alınmır, Mahsun. İlyasa gözəl ötürmə. 100%-lıq qol şansı idi bu. Qaçırdı İlyas Səfərzadə. Vadimin belə qolunun isə şahidi olmuşuq. Bir dəfə Yəhyan elə ötürməsini başla rəqib qapısından keçilmişdi topu və bu dəfə alınmadı. Hər iki komanda kifayət qədər təhlükəlidir. Fikrət ötürməsi Elşən. Elşən baxır kimi ötürsün. Bu arada Masterin heyətində mən Araz Əsədullazadəni görürəm. Elbrusun yerinə meydana daxil oldu. Araz elə indi küncdən zərbəni yerinə yetirəcək. Ötürmə gəldi çatı Masuna. Masuna gəldi. İki futbolçu var qarşısında. Meydanda saxlayamaq mümkün olmur topu. Və Elşənin uzaqdan zərbəsi Yahya yerindədir. Maraqlı bir zərbə. Və bir daha zərbə, bu dəfə qapının üstündən keçir. Yaxşı saxladı, Cavad əl oynuyor, burada isə imkan vermirlər ona. Cavad ötürmə keçmir. Zeynal top gözlür geridə. Zeynala top gəldi. Zeynalın uzaqdan zərbəsi. Rüyalın reaksiyasını gördünüzmü? Əla tullanmışdı topa, amma top ümumiyyətlə qapı çərçivəsinə gedmədi.
Zeynal haqqında da çox danışmaq olar. Həqiqətən də komandası üçün ən önəmli futbolçulardan biridir. Yəni heç bir futbolçunun haqqını yemək olmaz. Bu mərhələyə qədər gəlməkdə onların hər birinin böyük əziyyəti olub. Cavad Turalla oynayır. Tural nə edəcək? Turalın uzaqdan zərbəsi Fikrətə dəydi top və indi İlyas sürət yığıb. İlyas Arazla oynaya bilər. Yox, hələ də top İlyasdadır. Fikrətlə oynadı. Fikrətin ötürməsi alaydı, amma İlyas ayağında saxlaya bilmir topu. Çox gözəl ötürməkdir bu. Tural yox. Araz. Araz kimlə oynayacaq? Fikrət. Fikrətin ötürməsi kimə? Hələ ki qısa ötürmələr üstünlüyü verirlər. Uzun ötürmə indi gəlmişdi. Burada isə yan xəttdən top oyuna daxil olacaq. Araz zərbəsi qeyri dəqiq aldı. Bəli, müəyyən qədər epizodu başa salır. Yahya, Hakim, İsmail, Rəhimov. Başladı. Yahya ötürməsini etdi Vadimə. Vadim kim ötürəcək? Ondan çıxıb top. Araz. Araz Masunla oynayır. Geriyə ötürmə. Fikrət. Masun saxlaya bilmədi ayağında. Zeynal yaxşı gəlmişdi. Ondan topu köbudluqla alırlar. Əziz izləyicilərimiz, hələ ki hesab 0-0-dır. Birinci hissəni izləyirik. Tankçılar Master 114-ə qarşı. Yaxşı oynadı Mir Qasım. İndi Zeynal topladı zərbəsi Elşən qarşısını kəsib. Ötürmə. Yox, Real buradadır. Realın ötürməsi. Çox sürətli alınır. Yahya başı ilə topu çıxardır. Qapıçı tankçıların heyətində qalkiper. Fikrət. Baxaq, Masun ötürmənin qarşısını kəsirlər. Zeynal yaxşı oynayır. Və indi baxırıq birlikdə zərbə. Yaxşı idi Masunla. Yahya ötürməsi Zeynal. Uzun ötürmə Fikrət qarşıladı. İlyas zərbə vurmağa imkan vermirlər. Elşən çox geriyə çəkilib. Qapıçı yerindədir Yahya. Cavad. Cavaddan topu alır Fikrət. Mir Qasım indi yaxşı saxladı. İlyasın qarşısını kəsdi və indi Turaldadır top. Cavad kimlə oynayacaq? Tural. Tural. Tankçılar aldılar topu. Zeynal özü irəliyəcəkmi? Geriyə ötürmə olacaqmı? Səhv ötürmə. Masum topu aldı. Sürət yığıb. Ay, ay, ay. 2-10 nömrə və Vadim bu dövdən qalib çıxır əslində. Baxırıq, Araz topu saxladı mı meydanda? Saxladı. Fikrət. Eyşən. Yəni, komandaların gücü demək olar ki, eynidir, ona görə də çətindir. Hesabı dəyişdirmək indiki dəqiqələrdə. Ani bir səhv qolla nəticələnə bilər. İndi o səhvi axtarır Master 110-dur. Fikrətin zərbəsi qeyri dəqiq. Bəli, irəliləmək mümkün olmadığına görə uzaqdan zərbəyə üstünlüyü verdilər. Yahya. Vadim saxladı topu. Yahyadan gözəl ötürmə gördük. Bu ötürmə isə yaxşı alınmış. Masterin əks hücumu. Elşən topladı. Araz. Masun. Yaxşı oynadılar. Ötürmələr dəqiq alınır. İlyasa top gəlmir. Əvəzində Elşən indi zərbə indirməyə imkan tapdı. Elşən.
Yahya ötürmə, Vadim. Yahyanın uzun ötürmələri dəqiq alınır və təhlükəli olur. Asist olub bir dəfə oyunda. Cərimə zərbəsi yerinə yetirilir. Araz hərəkətli hərəkətlər. İlyas topladı, özü keçir Zeynal. İndi yaxşı ötürmə etdi. Mirqasım ötürə bildi topu Zeynala. Mirqasım, oy oy oy, Mirqasımın ötürmə zamanı ayağı Masum Qəmbərliyə deyir. Mən qədər zədələndi, amma ciddi zədə deyil bu. Davam edəcək oyuna. İlyas bu arada meydanı tərk elədi. Baxaq, Fikrət nə edəcək? Ötürməsi qeyri dəqiq. Tanksoların hücumuna baxırıq birlikdə. Masterin heyətində Süphan indi oyundadır. İlyasın yerinə daxil olub meydana. İndi Master təhlükəli gəlmişdi. Masunun zərbəsi istədiyi kimi alınmır. Mirqasım və səhv ötürmə, amma qol gəlmədi. Növbəti dəfə Masun və tankçıların lehinə qərar verir. Belə hakimə qarşı etirazlar var, amma hakim qərarı dəyişməz olaraq qalır. Bəli, 0-0 hesabı dəyişə bilərmi indi? Vadim də Mirqasım da topun yanındadır. Çox güman ki, Vadim Kərimzadə yerinə yetirəcək zərbəni. Cərimə meydançasına Turalla Cavadı görürəm tankçılardan. Bütün komandayla indi müdafiə olunur. Master 114. Birbaşa qapıya zərbə. Və Cavad imkan vermirlər. Yenə imkan vermədilər. Həla, Master 114 çox yaxşı oynadı. Oy, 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 oy. Süphan çox təhlükəli oynamışdı. Ciddi zədə də ola bilərdi Zeynalda. Əks hücuma çıxarkən Zeynala qarşı kobud oyun. Bir cərimə zərbəsi yenə yetirəcəklər. Zeynalın inanaq ki, hər şey qaydasındadır və Zeynalın oyunu davam etdirməsi alınacaq. Bəli, elə artıq oyundadır. Tankçılar üçün önəmli futbolçulardandır Zeynal. İndi isə Master 114 əks hücuma çıxır. Birinci hissədə Master 114 tankçı var. 0-0. Hesab açılmayıb. Uzun ötürmə Royaldan gəlir. Yahya yerindədir, yumruqlarıyla topu çıxartdı. İndi isə zərbə. Yahya yenə yaxşı oynayır. Elşənin zərbəsi təhlükəli alınmışdı. Ötürmə Süphanan. Araz saxlaya biləcəkmi top orada? Yox, yox. Çox qüvvətli ötürmə idi. Qeyd edim ki, Çempionat Xan Lənkəran Peşəkar Futbol Klubunun, Lənkəran Şəhər Gənclər və İdman İdarəsinin, eləcə də Lənkəran Futbol Liqasının təşkilatçılığıdır. Gəncənin İnkişaf və Kariyer Mərkəzinin Lənkəran nümayəndəliyi, Maximum Education-ın Azərbaycan Mini Futbol Federasiyasının dəstəyi, Avtomski Lənkəran şirkətinin
sponsorluğu və Media Max'ın media dəstəyi ilə həyata keçirilir. Və indi Mahsunun zərbəsi alınmır. Xan Lənkəran Peşkəş Futbol Klubu həm də bu möhtəşəm turnirin baş sponsorudur. Ani bir səhv qol ola bilər. İndi maraqla izləyirik görək. Hansı komanda fərqlənə biləcək? Və Vadimin zərbəsi alaydı. Real da elə çox gözəl oynadı qapısında. Əvə reaksiya verdi. Real kim ötürəcək? Uzun ötürmə ola bilərmi? Sübhan. Ötürməyə yaxşı Araz. Araz Mahsun saxlaya bilməyəcək o topu. Birinci seyirkinlaşıyor əziz izləyicilərimiz. Hər iki komandanın güclü olmağı həqiqətən də hesabda da özünü göstərir. Bir-birlərinə güc gələ bilmirlər. Hesab 0-0-dır. Tankçılar və Master 114 qarşılaşmasının ikinci hissəsi birazdan davam edəcək. Ona görə bizdən ayrılmayın. Fasiləyə ayrılır.
İkinci hissəyə başladıq əziz izləyicilərimiz. Hesab açılmayıb və həqiqətən də çox maraqlı bir mübarizənin şahidiyik. Master 114 və tankçılar. Yeni qoşulanlar ola bilər canlı yayıma. Sarı rəngli formada çıxış edən komanda Master 114-dür. İndi Aras topladı. Yan xəttdən top oyunu daxil edir Aras. Ötürmə kim alacaq? Elşən Sübhanla oynadı. Fikrətdən Royal ötürmə, Royal. Sübhan ötürməsini edir Aras. Aras baxır kimə ötürsün. Fikrətin ötürməsi. Burada Mirqasım yaxşı oynuyor. Tankçıların əks hücumu. Cavadla oynamaq olar. Elə deyir. Bəhruz bu arada meydandadır ikinci hissədə. Mirqasım zərbəsi. Master 114 komandasının futbolçularından çıxdı. Alqışlara səbəb olur bu hücum. Vadim nə edəcək? Cavadla oynadı. Topu ondan alırlar. 3 futbolçunun əhatəsindən çıxmaq elə də asan deyil. Hakimin qərarı tankçılardan yana olur. İki nəfərli canlı səhət. Və indi Mirqasımın ötürməsi yox, qarşısını kəsirlər. Ötürmənin Zeynal indi topladı. Yan xəttdən indi Bəhruzla oynuyor. Bəhruz burada Araz yaxşı oynadı, amma Vadimə qarşı bəli. Müəyyən qədər itələdi onu. Kobud oyun var idi. Zeynal cərimə zərbəsini yerinə yetirir və düzgün yerinə yetirmədi. Buna baxmayaraq tankçılar topladı. Yahyanın uzun ötürməsi Vadim orada başda oynaya bilməyəcək. Royal da Sübhan da oradadır. İmkan vermədilər. Fikrət topladı. Fikrət ötürmə. Meydandan çıxır top və indi Mirqasım. Cinahdan hücuma hazırlaşırlar. Mümkün olmur. Həqiqətən iki komanda da çox yaxşı müdafiə olunurlar. İrəliləməyə imkan vermirlər rəqiblərə. Aras, Sübhan, Fikrət, Masun, Masun geri oynadı, Sübhan, uzun ötürmə, Mirqasım buradadır, sinəsi ilə saxladı topu, indi isə ötürməsi gəldi Cavada, Cavad da topu yaxşı saxlayır, amma ötürməsi yaxşı alınmadı, Mirqasım çox aktivdir bu futbolçu. Ayağı sürüşdü, alınmadı istədiyi kimi zərbə. Sübhan. Fikrət. Fikrət ötürmə edə bilər Arazı. Arazla oynadı. Araz sürət yığır, zərbəsi Yəhiyyə yerindədir. Zeynal. Yaxşı ötürmə idi bu. Cavad. Bəhruz zərbə indirə bilirsə çox təhlükəlidir bu futbolçu. Bəhruzun out yerinə yetirməyinə baxırıq indi. Zeynala ötürmə edə bilər. İlyas bu arada meydana daxil oldu Arazın yerinə. Zərbə Mirqasımdan. İlyas yaxşı oynadı. Ötürmə geriyə. Fikrət topladı. Hələ ki, qısa ötürmələr izləyirik. Mahsun İlyasla oynuyor. Sürətdə ötürmələrə ehtiyac var. Ay, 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 orada fikrəti fikirləşdi Mahsun, amma ötürməsi alınmır. Və səhv eləmək olmaz. Pressing tətbiq edirlər. Əziz izləyicilərimiz, bugün keçiriləcək daha 3 oyun var bu oyundan əlavə. Vadimə baxaq, Vadim əla hərəkətlər göstərdi. Amma hakim deyir ki, qalxmaq lazımdır. Hər şey qaydalar çərçivəsindədir.
İlyas topladı. İlyas'ın karşısını kəsirlər. Ama Master 114 devam edir hücumuna. Bəli, digər 3 oyunlar haqqında indi məlumat verəcəm sizə hansılar olacaq. Ama gəlin biz əks hücuma baxaq. Vadimdən top alacaqlar orada. Bəli, aldılar. Əks hücum üçün çox yaxşı şərait yaranıb. Elşənlə oynamaq lazımdır. Zeynal oxudu ötürməni. Zeynalın zərbəsi Süphanla top çıxır. Əllə oyun var idi mi? Yox, hakim əllə oyunu işarə etmir. Bəhruz indi yan xəttdən top oyuna daxil edəcək. Bu oyundan sonra Bioloji Tavabət və Kosmos Lənkəran qarşılaşacaq. Real qapısındadır. Günün üçüncü oyunu Şahlasır və Digah komandaları arasında olacaq. Və son oyun Marso Yaşat komandaları qarşılaşacaq. Həqiqətən də çox maraqlı oyun izləyə bilərik orada. Burada nə baş verib? Oyun devam edir. Mirqasım, Vadim. Oy, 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 oy. Vadim tələsdi və bayaq baş verən bir toqquşma var idi orada. Qapçı Yahya ilə Səfirəmrəmsə Eyşan arasında. İndi həmin epizodun təkrarına baxılacaq. Hazırda Famil Məmmədov elə hakim İsmail Rəhimovun yanındadır. Bu arada Lənkəran Futbol Liqasının icraçı direktoru Cavid Zeynallı da oradadır. Bəli, təşkilatçı, hakim indi birlikdə baxırlar. Düzgün qərar vermək üçün epizoda təkrar-təkrar baxmaq lazımdır. İsmail Rəhimov orada nə qərar verəcək? Bu arada bir daha qeyd etmək istəyərdim ki, Xan Lənkəran Peşkar Futbol Klubu Dəmir Yumruq Kubokunun baş sponsorudur. Bayaqki episodda tankçılar həqiqətən də fərqlənə bilərdilər. 3 hücumçu və Vadim orada özü zərbə indirməyə qərarına gəldi. Bəlkə Mirqasıma ötürsəydi və yaxud da ki Cavada ötürsəydi topu, tamam fərqli bir ssenari olacaqdı orada. Qeyri-dəyik zərbə indirdi. Buna baxmayaraq Vadimin də qolları çox olub komandası üçün. Mən səhv eləmirəmsə 4 top vurub rəqib qapılarına Vadim bu kubokda. Hələ də epizod qarışıqdır deyəsən, hələ də izləyirlər, bir baxırlar ki, düzgün qərar qəbul edilsin. Əlbəttə ki, ədalətli şəkildə oyun idarə olunur. Çobutluq var idi mi orada, yoxsa necə? Birlikdə gözləyirik. Bəli, bugün heç bir şey yox idi, oyun devam edir. Oyun devam edir. Hesab 0-0'dır. Master 114 yoxsa tankçılar. Hansı komanda qalib gələcək? Sarı vərəqə göstərildi Eyşən Rızazadəyə etirazlarına görə. Bu vərəqəyə heç ehtiyac yox idi. Daha ehtiyatlı oynamalıdır bundan sonra Eyşən Rızazadə. Və ötürmə əlaydı amma İlyasın ayağı sürüşdü orada. Ötürmə əlaydı. Masunun ötürməsi olacaq. Küçdən zərbə. İlyasın zərbəsi. Əla alınmışdı, amma qapıya getmədi. Düzgün autu yerinə yetirmədi orada Cavad və top keçir Master 114 komandasına. İkinci hissədi və zaman azaldıqca oyun daha da gərginləşir. Yaxın
Bəli, oyun daha da gərginləşir. Epizodlar Fikrət orada zədələndi. Fikrət zədələndi orada. Yaxşı da şey, qaydasındadır. Əla, əla. Ayağa durur. Ani bir epizodda zədələndi, amma ayağa durur. Ötürmə, içəriyə doğru cərimə meydançasında orada imkan vermədilər Vadimə. Mirqasından mı çıxdı top? Yox. Sonda Fikrət topa toxunmuşdu. Baxaq, Turalın zərbəsi. Qapıdan yuxarı gedir. Baxırıq Süphan. İlyas. İlyas ötürmə verə bilmir Tural. Turalın ötürməsi orada heç kim yox idi komanda yoldaşlarından. Elbrus bu arada meydana daxil olur Fikrətin yerinə. Masun. Elşan yaxşı oynayır. Elşandan topu bildilər. Axır ki ala bilər Mirqasım. Sürət yığıb Mirqasımı saxlamaq mümkün olmur. Nəhayət kobudluqla saxlanılır Mirqasım Cabbarlı. Çox əzimkar futbolçudur. Cavad indi cərimə zərbəsini yerinə yetirəcək. Canlı sədd qurulur. Elbrus və Elşən topun yanındadırlar. Bu arada Cavad cərimə zərbəsini yerinə yetirəcək. Cərimə meydançasında Vadimi görürəm. Turalda görürəm tankçılardan, amma canlı səhvdə top dəydi. Bəli, ani bir səhv qolla nəticələnə bilər. Ani bir səhv. Tural yox. Bu, o deyil. O zərbə deyil. Yahya buradadır. Ötürmə dərhal etmək lazımdır. Vadimə doğru ötürmə. Yox. Röyala gəldi top. Röyalın indi ötürməsi uzun yaxşı alınır. İlyas yaxşı saxladı. İki futbolçu var tankçılardan yanında. İlyas irəliyir amma ona qarşı köbudluq var. Araz da meydandadır bu arada. Süphanın yerinə oyuna daxil oldu. Elbrusun zərbəsinin qarşısını kəsirlər. Elşan topladı. Master 114-ün hücumu davam edir. Sonda küncdən zərbə qazana bilirlər. Araz Əsədullazadə Masum Qəmbərli ilə oynaya bilər. Yaxud da İlyas top gözləyirdi. İlyasa top gəlsə çox təhlükəli ola bilər. Elşan orada Masumun qarşısını kəsdi. Birbaşa zərbə indirmək olardı. Tural uzaqlaşdırır. Elbrus ötürməsini edir. Erişənin zərbəsi qeyri dəqiq. Bombardirlər siyahısında ilk iki yerdən biri onundur. 9 top vurub bu çempionatda. Bu oyunda isə hələ ki oyun qolsuz davam edir. İlyas topu ondan alırlar amma Erişənə gəlir top. Erişəndən top ala biləcəklərmi? Erişən əla ilerləyir. Ona qarşı çobud oyun var idi. Belə hiss olunur. Hakim isə deyəsən belə fikirləşmir. Tural ona qarşı çobud oynamışdı. Bir anda şığıdı irəliyə və zərbəsini də indirdi. Həkim müdaxiləsinə ehtiyac varmı? Hal-hazırda meydanda yıxılıb. Elşən Rızazadə.
Bəli. Həkim də indi hal-hazırda meydana daxil olur. Lazımi köməkli göstəriləcək. Müəyyən qədər oyunda fasilə yaranıb və bu fasilədən istifadə edib mən sizə bugünkü digər oyunlarda demək istəyirəm hansılar olacaq. Bu qarşılaşma yekunlaşan kimi bioloji təbabətlə Kosmos Lənkəran qarşılaşır. Sonra isə Şahlaser və digər komandaları, komandalar arasında çox maraqlı bir oyun olacaq. Və sonda Marsu Yaşat komandaları üz-üzə gələcək. 4-də 1 final mərhələsi adına layiq şəkildə məncə davam edəcək. Çox maraqlı oyunlar gözləyir bizi. Elşən əgər oyunu davam etdirə bilməsə, Master 114 komandası üçün bu çox böyük itki ola bilər. Nəinki bu oyunda, ümumiyyətlə. Bundan sonraki oyunlarda da əgər Master 114 davam edərsə. Meydana çıxır. Onun əvəzinə oyuna Süphan daxil olur. Elbrus da meydandadır. Bu arada indi hal-hazırda canlı-canlı oyunu izləyən həm MediaMax izləyicilərinin həmçinin stadiona, arenaya yığışan azarkeşlərə öz təşəkkürümüzü bildiririk. Dəstək olurlar sevdikləri komandaya. Yahya ötürməsini edir Zeynal. Zeynal kimin oynayır? Mirqasım. Mirqasım Cabbarlı. Keçdi Mirqasım. Amma topu meydanda saxlaya bilmir. Elbrus dərhal oynayırlar. Mahsun. Elşənin olmadığı dəqiqələrdə Master 114-ün vəziyyəti biraz çətinləşib. Qol vurmaq baxımından xüsusilə. Görək, bəlkə də fərqlənə bildilər. Təcrübəli futbolçular var Master 114-ün heyətində. Tankçılar da çox yaxşı müdafiə olunmağı bacaran komandadır. İndi isə zərbə. İlyas topa toxunmadığı üçün efsəndi. Süphanın zərbəsi idi bu. Top meydandan çıxır. Mahsun baxır kimi ötürsün. İrəlidə kim var? Daha yaxın olan Süphan ötürdü topu. Mahsun Qəmbərli. Mirqasımdan topu alsalar təhlükəli ola bilər. Geriyə oyun oynuyorlar. İlyas, İlyas Səfərzadə zərbə endirsə təhlükəlidir. Endirdi zərbəni və Yahya qapısında yaxşı oynuyor. Bu hücumsa təhlükəli ola bilər. Araz Əsədullahzadənin zərbəsi. Tural yıxıldı topun qarşısına. Öz bədəni ilə, cüssəsi ilə topu uzaqlaşdıra bildi. İlyasın bu zərbəsi isə qeyri dəyə qalmır. İlyas, İlyas ötürə bilmədi. İlyas topladı. Süphan. Süphan, yox, ötürmən qarşını gəsirlər. Vadimin zərbəsi. Rəqib futbolçudan qayıdır. Mahsun. Arazla oynaya bilər. Yox, Süphanla oynadı. İlyas mərkəzdə indi hal-hazırda top gözləyir. Bəli, topu aldı, ötürməni verdi. Top gözləyirlər. İlyas top gözləyir. Ona ötürmək olar. Bəli, indi ondadır. Çalışır ki, müəyyən qədər boşluq yaransın. Ötürmək olaydı. Süphanın ötürməsi möhtəşəm idi. Araz bu ötürməni gözləmirdi. Çox yaxşı gördü. Orada Süphan arası və ötürməsini də əlaqədir. Məmmədli Süphan, 5 nömrəli futbolçusu Master 114 komandasının. İndi Mirqasım topladı. Tankçıların hücumuna baxaq. Zeynal. Ötürmə Turala. Turaldan ötürmə Mirqasım. Mirqasımın zərbəsi real yerindədir. Thank you.
Masun ötürmə İlyasa. İlyas ötürmə verə biləcəkmi? Süphanla oynaya bilər. Yox, topu aldı Zeynab. Vadim Kərimzadə ötürməsi Cavada. Cavad Mirqasımla oynaya bilərdi Vadim. Zeynal yox, onu ötürmür. Cavada ötürdü topu. Olsun Cavad, zərbə də əlaydı. Elbrus topu uzaqlaşdırdı. Bu arada Realın oyununu alqışlamaq lazımdır. Tural indi zərbəsi. Qeyri dəqiq. Tempi yüksəlir. Yavaş yavaş. Oyunun da bitməyinə az qalıb. Ona görə də komandalar tələsirlər. Bir top oyunun taleyini həll edə bilər. Qalibi müəyyən edə bilər. Ona görə də kim vursa o qolu psixoloji üstünlükdə də irəli keçir. Masun. Masun ötürməsi Elbrus zərbə qeyri dəqiq. Və indi baxırıq Yahya ötürməsidir. Vadimə top çatdı. Vadim saxlasa da Master 114-ün müdafiəçiləri daha yaxşı oynadı. Aras topu saxlaya bilmir meydanda. Və indi baxırıq. Cavad nə edəcək? Alırlar ondan topu. Masun. Çox yubatmaq olmaz. Orada Mirqasım köpü də oynayır. Yeganə sarı vərəqə alan futbolçu Eşən Rızazadə idi. Master 114 komandasında cəzalandırılan köpü də oyuna görə özü köpü də oyuna məruz qaldı. İndi hal-hazırda meydanda yoxdur. Və oyunu davam etdirə bilməyəcək. Mən belə başa düşdüm. Yahya yaxşı reaksiya verdi. Alqışa layiq bir oyun sərgilir bugün Yahya. Zeynal. Mirqasım. Tural da oynaya bilər. Yox. Zeynal da oynadı. Tural. Turalın ötürməsi. Yox. Mirqasımın zərbəsi Real yerindədir. Qayıdan topu gözləyirdi Tural ki, bəlkə zərbə indirə, amma Real topu əllərində saxlaya bildi. İkinci hissə tankçılar 0, Master 114 0. İlyas Aras top gözləyir. Vadim yaxşı oynayır, topu aldı. Turalla oynadı. Mirqasıma top ötürmək olar, yox Cavadla oynadı. Master 114-ün əks hücumu. Oy, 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 sürətli ötürmə. Heç bir proqnoz vermək olmur ki, tankçılar qalib gələcək, yoxsa Master 114. Real. Ötürmə Arası yaxşı gəldi. Aras çox yaxşı döndü. Arasın zərbəsinin qarşısını Tural kəsir. Cavad topladı. Vadimə ötürmə. İlyas üçün saxladı. İlyasın ötürməsi möhtəşəm. Masun zərbə və qol. Zərbə və qol. Masun Qəmbərli. Ani bir səhv. Çox sürətli hücum. Və Masun öz sözünü dedi. Dəmir yumruq kubokunda düzdür. Adını çəksək də bu vaxta qədər oynamamışdı Master 114-ün heyətində və 4-də 1 final mərhələsində gəldi və komandasının bəlkə də ən vacib qolunu vurdu. İndi isə tankçılar razılaşacaq ki, Master 114 komandası bu oyunda qalib gələ bilməsin və ən azından hesabı bərabərləşdirməlidirlər. Üçdən zərbə. Bəli, epizodun təkrarına baxılacaq. Epizodun təkrarına baxılacaq. Oyun belə davam edərsə, tankçılar növbəti mərhələyə çıxa bilməyəcək. İsmail Rəhimovun qərarı maraqlıdır indi.
Xain Lənkəran Peşəkar Futbol Klubunun baş sponsorluğu ilə Dəmir Yumruq Kuboku davam edir. MediaMax'da bilirsiniz ki, canlı yayımla təqdim edir bütün oyunları. İsmail Rəhimovun qərarı eyni ilə qalır. Abunə olmağa çalışın YouTube kanalımıza ki, oyunları izləyə biləsiniz canlı canlı. Həmçin bildirişlər alasınız. İndi Zeynalın zərbəsi və gol! Zeynalın golu! Möhtəşəm bir gol Zeynal Axundov! Zeynal Axundov! 16 nömrəsi tankçıların elə bir zərbə indirdi ki, Röyal heç nə edə bilmədi orada. Hesab 1-1'dir. Yenidən başlayırıq elə bir. Tankçıların cavabı gecikmədi. Bəli, Zeynal haqqında müsbət fikirləri oyun ərzində mən demişdim. Və yanılmadığımı Zeynal da sübut etdi. Master 114 komandası indi hücumdadır. Yahya yaxşı oynayır. Bəli, təkrar-təkrar baxılası qollar vuruldu bugün. Hesab 1-1 də əziz izləyicilərimiz. Turalın zərbəsi yan xəttdən indi top oyuna daxil edəcəklər. Bu arada Zeynalın ilk qoludur bu komandasında. Bu kuboka isində Cavada baxaq. Cavad topu alırlar ondan. Əks hücum olacaq. İlyas sürət yığıb. İlyas əli oynayır. Avladıcı hərəkətlər bir futbolçuna keçir. Burada isə Arasın zərbəsinin qarşısını alırlar. Çox gərgin mübarizənin şahidi Vadim. Oy, oy, oy. Vadimə qarşı orada. Kobud oyun var idi mi? Oyun epizodunda zədələnə bilərdi. Çox ciddi zədələnə bilərdi. İnanaq ki, hər şey qaydasındadır. Bəli, artıq yarım, daha doğrusu 4-də 1 final mərhələsinin oyunları. Belə epizodları daha çox görəcəyimizdən xəbər verir. Çünki mübarizə daha da gərginləşib. Kim qalib gələcək? Hesab 1-1'dir. Araz, yox, Yahya əla çıxdı. Reaksiyaları əladır bu qapıçına. Masun. Oyunda iki gol vurulub. Biri Masunun aktivindədir. Masun. Yaxşı oynadı Araz. Elbrus ötürməsi Süphana. Süphandan ötürmə. İlyas yaxşı oynuyor. Zərbə! Yahyanın əlinə dəyən top sonra dirəyə dəydi. Masunun zərbəsi əla alınmışdı. Masun top ala bilmədi. Tural anında. Vaxtında belə deyək. Topu uzaqlaşdıra bildi. Təhlükə sovuşdu amma Masun, Ebrus. Bəli, Elşənin olmamağı indi hal-hazırda oyunda Master 114 komandasının oyununa nə qədər təsir edir? Yəqin ki, siz özünüz qərar verə bilərsiniz, amma komanda çox yaxşı oynayır. Yaxşı təsir bağışlayır Master 114. Zeynal yan xəttdən top oyuna daxil edəcək. Və oyun yekunlaşır. Hesab 1-1'dir əziz izləyicilərimiz. Və bu oyun hələ də davam edəcək. Oyun davam edəcək. Heç yerə getmirik. Gözləyirik. Fasilədən sonra davam edəcək oyun. Tankçılar 1, Master 114 1. Birazdan İsmail Rəhimovun işarəsi ilə bu qarşılaşma davam edəcək. Hələlik isə bizdən ayrılmayın.
Bəli, əziz izləyicilərimiz, hesab 1-1-dir. Master 114 və tankçılar qarşılaşır. Qeyd etmək istəyərdim ki, oyun əsas vaxtı artıq yekunlaşıb və 5 dəqiqə, 2 hissə əlavə ekstralar olacaq. Ondan sonra isə əgər hesab yenə də eyni qalarsa, biz 9 metrlik cərimə zərbələrini izləyəcəyik çox güman. Hakimin işarəsini gözləyirik. İsmail Rəhimov işarəni verəcək, biz başlayacaq. Hər iki komandaya uğurlar. Və başladı. Master 114 başlayır. Aras topu ötürdü rəqib komandaya. Zeynal həqiqətən də ikinci hissəsində oyunun möhtəşəm qola imza atdı. Vadimin başla zərbəsi. Röyal üçün bu top elə də çətin olmadı. Süphan. Süphan. Ötürməsi. Masun indi Araz oynayır. İlyas biraz qarşıda top gözləyir. Elbrus qapıçı ilə oynadı. Röyal. Ötürmə, uzun ötürmə və qapıçı və yenə Yahya əl oynuyor. Avtogol ola bilərdi orada. Zeynala dəyən top qapıdan keçəcəkdi az qala. Yahya'nın oyununu süsü qeyd eləmək lazımdır. Həqiqətən də və birbaşa qapıya zərbə Yahya yerindədir. Vadim topu saxlaya bilməyəcək, qüvvətli ötürməkdir bu. Bəli. Fasilə yaranmışdı, davam edirik. İlyas. Ötürməsi Araz. Araz qapıya doğru. Həm ötürmə, həm zərbəkdir bu. Yahya. Qarşısını kəsdi topun. İlyas meydanda saxlaya bilmir topu. Heç də tələsmirlər komandalar. Süphandan top çıxır. 9 metrli cərimə zərbələrini gözləyirlər sanki. Amma hər şeyi o həyəcanlı dəqiqələrə getməmiş həll eləmək olar. Araz. Araz nə edəcək? Turala dəyən top Yahya meydanda saxlayır. Nə yalan deyim, mən əziz izləyicilərimiz çox istəyərdim ki, 9 metrli cərimə zərbələrinə birlikdə baxaq. Görək. Bəli. Süphan uzaqdan zərbə gəlir, Yahya yerində. Cavad. Cavaddan top alırlar. Araz ötürmə versə təhlükəli ola bilər. Mahsun top gözləyirdi. Zərbə qeyri dəqiq. Yahyanın uzun ötürməsi. Vadimi fikirləşmişdi, amma Röyala gəldi top. Elbrus. Elbrus nə edəcək? Araz İlyasını oynaya bilər. Yox, Araz Mahsunu görmək olardı. Süphan. İlyas. İlyas. İtirmir topu. Ötürməsində səhv və Cavad indi Vadimlə birlikdə hücum qurur. Bravo! Vadim Kərimzadə! İlyasın ötürmədə səhvi və Vadim fərqlənir. Cavad
Kermetük, Kermetük sizə də var gəlir. Tankçı var komandasının azarkeşləri. İndi aktivləşdi. Hesab 2-1 də izləyicilərimiz. Vadimin aktivinə yazaq ikinci qolu. Amma Master 114 elə bir komandadır ki, geri dönüş eləyə bilər. Hesabı bərabərləşdirə bilər. Təhlükəli komandadır Araz. Ötürməsi. Bəhruz yaxşı oynadı. Bəhruz bu arada meydandadır. Cavada qarşı orada. Kobud oyun var idi. İndi Mirqasım cərimə zərbəsini yerinə yetirəcək. Hesab 2-1-dir. Artırma dəqiqələridir, belə deyək, ekstra vaxtı. Bəli, birinci ekstra bitdi və dərhal komandalar meydançada yerlərini dəyişirlər. Bundan sonra Master 114 komandasının oyunu həqiqətən çox maraqlıdır. Tankçılar yəqin ki, müdafiə olunacaq. Master isə hücumda daha çox vaxt keçirəcək. İndi izləyək. Bu maraqlı qarşılaşma həqiqətən də 4-də 1 final mərhələsinin Dəmir Yumruq Kubokunun nə qədər maraqlı və gərgin mübarizə şəraitində keçdiyini göstərir. İndi isə Fikrət ötürməsi Arazı gəlib çatmır. Buna baxmayaraq yan xəttdən indi top oyuna daxil edəcəkli. Ötürmə yaxşı. Elbrusun zərbəsinin qarşısını kəsirlər. Elbrus orada ona qarşı Kobud oyun var idi. İsmail Rəhimovun qərarı qətidir. Cərimə zərbəsi olacaq və çox təhlükəli ola bilər. Fikrət topun yanındadır. Hakimin işarəsini gözləmək lazımdır. İki nəfərdən ibarət canlı sət. Yəhiyə da qapısında diqqətlidir. Və zərbə canlı sətdə deyil top. Ötürmənin qarşısını Tural kəsdi, küncdən zərbənin. Və yenə Tural uzaqlaşdırır topu. Elbrus topladı. Tələsmək lazımdır. Tələsmək lazımdır. Mahsun. Araz. Araz. Yox. Bu ötürmə keçmir. Araz. Kim ötürəcək topu? Mahsun yanında. Mahsun özü başladı. Arazla oynayır. Araz uzaqdan zərbə. Top cavada dəydi. Zaman. Master 114 komandasının əleyhinə işləyir. Mahsun. Mahsun ötürmə edəcək kimə? Araz. Buradadır Arazın ötürməsi. İstədiyi kimi alınmır. Yəhiyyə dərhal başlayır. Cavad topu alacaq. Amma burada topu itirdi. Eks üzüm Elbrusla başlayır. Master 114. Ay, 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 ay. Fikrət Ulduzun ötürməsini İlyas götürə bilmədi. Yəhiyyə artıq orada heç nə edə bilməzdi. Tankçılar indi hücum qurmağa çalışırlar. Müdafiə olunmurlar. Burada İlyas akrobatik zərbə indirə bilərdi hətta. Yəhiyyə yaxşı oynuyor. Topun meydanda qalmasına imkan yaradır. Reyalın isə ötürməsi qeyri dəqiq. Ötürmə, Royal burada çıxışda səhvə yol verdi mi? Yox. Hər şey yaxşı qutardı Master 114 üçün. İndi Mirqasım uzaqdan zərbə indirməyə çalışırdı elə bil. Cavadla oynuyor. Cavad isə topu ötürə bilmədi. Araz, Elbrus. İndi Mahsun Qəmbərli. Yox. Zeynalın irəlləməyinə Elbrus imkan vermir. Yeah.
Çox maraqlı izləyirik. Hətta bu dəqiqələrdə biz indi artıq ikinci oyunu izləməli idi, amma oyun davam edir hələ də. 4-də 1 final mərhələsinin ilk oyunu çox möhtəşəm davam edir. Hesab 2-1-dir. Əziz izləyicilərimiz, tankçılar hesabda öndədir. Və Master 114 komandası çalışır ki, bərabərliyi əldə etsin. Ekstra dəqiqələr. Turala qarşı orada sərt oyun var idi. Mir Qasım qaçırır. Saxlamadı topu. Burada isə top çıxdı. Masum Qəmbərli sarı vərəqə ilə cəzalandırılır. İsmail Rəhimova qarşı etiraza görə. Və Masum Qəmbərli sarı vərəqə ilə cəzalandırıldı. Artıq Master 114 komandası da ikinci futbolçudur ki, sarı vərəqə ilə cəzalandırılır. Top cavaddan çıxır. Masum topladı. Son bəkədə hücum şansıdır bu. Çünki vaxt bitmək üzrədir. Ən azı bir dəqiqə vaxt qalıb. Vadim yaxşı oynuyor. Bu oyun Master 114 komandasının Dəmir Yumruq Kubokunda sonuncu oyunum olacaq. Böyal topladı. Böyal başlamaq lazımdır. Dərhal uzun ötürmə. Yahya yerindədir. Yan xəttən top oyuna daxil edirlər indi. Süphan əla oynadı. Fikrətlə bu isə istənilən ötürmə deyildi. İndi siz cavab və oyun yekunlaşır. Tankçılar qalib gəlir Master 114-ə. Tankçılar qalib gəlir. Master 114 komandası artıq Dəmir Yumruq Kubokunda çıxışını dayandırır. Möhtəşəm oyuna görə hər iki komandaya təşəkkürümüzü bildirir. Həqiqətən də çox əla oyun göstərdilər və çox gözəl oyun oynadılar. Çox gözəl oyun göstərdilər və hər bir komandaya öz təşəkkürümüzü bildirir. Və ikinci oyunla davam edəcək. Oyun davam edəcək. Bu arada tankçıları təbrik edirik. Növbəti mərhələdə onların oyununu izləyəcəyik birlikdə. İkinci qarşılaşmada görüşmək ümidi ilə. Hələlik, əziz izləyicilərimiz.